Gitme, xəstələr bizə müraciət edir. Deyir ki, 5 dəqiqə ayaq üstə qaldım mı, ayağım sızıldıyır, ayağımda cimildəşmə əmələ gəlir, ağrıyır, uyuşur. Və ya xəstə deyir ki, bir müddət 2-3 saatlıq uzun yol getdim, bir nəqliyyat vasitəsində oturaraq getdimsə, yenə eyni şikayətlər başlayır artmağa, şiddətlənir, sızıldayır. Və ya xəstə gündəlik həyatında heç bir şikayət bəlirtmir. Deyir ki, o ki, yerimə girdim, başlayır ayağım yanmağa. Ayağımı yorğandan çıxartmaq məcburiyyətində qalıram, gecə yuxumu pozur, tez-tez yumalı oluram. Və ya xəstələr başqa əksinə, ayağının buz kəsdiyini qeyd edirlər. Ayağım üşüyür, nə qədər isti saxlasam da həm ayağında üşümə getmir, həm ayağının rəngi qaçdığını qeyd edir. Və ya 5 dəqiqə yeriyən kimi ayağımda ağrılar əmələ gəlir. Bu kimi şikayətlər fərqli xəstəliklərin əlamətləri ola bilər. Yəni, fərqli səbəblərdən yaranır. Məsələn, fəqərənsi disk yırtıqları zamanı və ya sinir sıxılmaları zamanı, damarsal patologiyalar zamanı, metabolik xəstəliklər zamanı bu şikayətlər yaranır.